Rajmik Akopcanyan Armeniya Report'ta yazır ki, Putin Paşinyanın simasında Ermənistanı, Tokayevin simasında isə Qazaxstanı aşağıladı. Vaxtilə Sir Winston Churchill deyirdi ki, əgər bir ölkə müharibə ilə rüsvayçılıq arasında seçim edərkən rüsvayçılığı seçərsə, o həm müharibəni, həm də rüsvayçılığı qazanmış olacaq. Dünyanın müxtəlif ölkələrində, o cümlədən heç vaxt Britaniya imperiyasının tərkibində olmayan ölkələrdə belə baş verən hadisələrin gedişi onun sözünün doğruluğunu dəfələrlə sübut edir. Hansı ki, adı çəkilənlər SSRİ adlı başqa qanlı və qəddar imperiyanın bir tərkibçisi olublar. Hansı ki, Vladimir Putin hazırda bu imperiyanın yenidən doğuluşu ilə məşğul. Onun hansı formatda və nə vaxt bərpa ediləcəyi isə hələ məlum deyil. Amma bunun artıq həyata keçirilməsi faktları da yox deyil. Gürcüstan 2008-ci ilin avqustunda Putinin bu məqsədə çatmaq üçün nə qədər irəli getməyə hazır olduğunu canlı şahidi oldu. Gürcüstan sivil və demokratik qərbdə yaxınlaşma yolunu seçsə də, sonuç Putinin görmək istədiyi kimi oldu. Gürcüstanı idarə edən və Putinə parlıq hədiyyəsi edən Mikhail Saakashvili isə xeyli aşağılayan və həbs edən milyarder Bizina İvanşvili ona istəyinə çatmaqda kömək etdi. İndi Saakashvili xilas olmaq üçün yalvarır, amma heç kim onu eşitmir. Ukrayna ilə bağlı da eyni hikayə. Krımın ələ keçirilməsi, eləcə də o vaxt tam tökülən Donbasın taktiki ikisi və Putin burada da istəyini alır. Hakimiyyətə gətirmə əməliyyatı. Dünənki komediya ustası Zelenskinin də hakimiyyətə gəlməsi bəsli ki, Putinin planının bir hissəsi idi. O həmişə göstərmək istəyir ki, Ukrayna ilə istədiyini etməkdə, o cümlədən kimin prezident olacağını seçməkdə azad. Onun kənarda bir çox təzyiq mexanizmləri var. Sonra bizim ölkəmizi ələ keçirdi. Qansız inqilaba cavab olaraq bu ölkənin qərbə meyil etdiyini görən Putin, Azərbaycan və Türkiyənin tərəfində Ermənistan və Arsaxa qarşı həyata keçirilən təcavüzdə kənardan ortaq olmaq qərarına gəldi. Və beləliklə Putin Ermənistana xəyanət etdi. Onun kürəyinə bıçaq sancdı. Lakin bu da son deyildi. Ona Nikol Paşinyanın necə alçaldılmasını bütün dünyanın görməsi lazım idi. O Paşinyana Putinin əmr etdiyi hər şeyi etməyə hazır olduğunu bir daha nümayiş etdirdi. Və hamı gördü ki, Ermənistan öz sülh məramlarından 100 nəfərini Qazaxıstana necə göndərdi. 4 günlük müharibədə Azərbaycanı qələbə münasibəti ilə rəsmən təbrik edən həmin Tokayevi qorumaq üçün. Putin Paşinyanın demokratik imicini tapdaladı. Putin kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının nizamnaməsini dediği kimi şərh edə biləcəyini göstərməklə ölkəmizi açıq şəkildə aşağıladı. O Ermənistana kömək etməkdən imtina etsə də, Qazaxıstanda Tokayevi xilas etmək qərarından əl çəkmir. Ancaq Tokayevin də aşağılanması prosesi gedir. Putin efirdə Qazaxıstan prezidentinin adını necə deyərlər unutduğunu hamı görür. Belə ki, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının onlayn iclasında çıxış edən Rusiya prezidenti Qazaxıstan xalqına baş sağlığı verdikdən sonra Qasım Jomart Tokayevi Temel Jomartoviç adlandırdı. Düzdür, sonradan yazdılar ki, güya adın deyilişində o çaşır. Amma görünən odur ki, əslində bu elə isteza idi. Canlı yayında Putinin bu necə deyərlər çaşmasına Tokayevin reaksiyası da elə canlı yayınlandı. O üzündə çaşqınlıq nümayiş etdirdi, lakin heç nə hiss etmədiyini göstərməyə çalışdı. Və bu məntiqi idi. Çünki Tokayev artıq Putin tərəfindən o qədər əhliləşdirilib ki, Rusiya prezidenti ona Çurban İvanoviç desə belə ona qarşı heç nə deyə bilməyəcək. Çünki o artıq üsyanın nəticələrini anlayır. Və bu anlayışı daha da aydınlaşdırmaq üçün Rusiyalı deputatlar və fərqli rütbəli siyasətçilər Rusiya Federasiyasının Qazaxıstanın bir hissəsini ələ keçirmək planları barədə məlumat verirlər. Belə ki, Donetsk Xalq Respublikasının keçmiş müdafiə naziri Rusiya FSB-sinin istefada olan zabiti Igor Girkin Strelkov Rusiyanın Qazaxıstandakı məqsədi barədə danışır. Onun sözlərinə görə, ideal vəziyyətdə söhbət Qazaxıstanın bir hissəsinin Rusiya Federasiyasına birləşdirilməsinə gedir. O bu sözləri
Reuters'in eferinde değil. Girkin kaydedip ki Rusya'ya bütün Kazakistan yok. Onun arazisinin yalnız üçte biri lazım. İdeal halda Kazakistan'ın esasen Rus ahalisinin yaşadığı veya ehemmiyetli hissesini təşkil ettiği arazilerin bir hissesi sadece olarak Rusya'ya birleştirilebilir, deyə o bildirir. Ve bu sözleriyle o Tokayev'e ve onun müdafiəsində çıxış edenlerin hamısına necə deyirlər, istisalamlar çatdı. Bu həm də nümayişkarənə şəkildə bir təhqir idi. Dəlik bütün geniş bir ölkə təhqir obyekti oldu. Hansı ki, Churchill demişken, həm rüsvayçılıq, həm də müharibə oldu.